Salam kanalıma hoş gelmişsiniz. Bugün sizlerle pambıq kadar yumuşak, hazırlanması asan, dadına doymayacağınız mühteşem Alman tortu reseptini paylaşacağım. Xəmrini hazırlamaq üçün çırpma qabına 2 yumurta və 150 qram, yəni 1 armudu stəkan yarım şəkər tozu əlavə edib mikserlə ağırına qədər qarışdırıram. Yumurtanın həcmi 3-4 dəfə artıb, rəngi ağarıb belə formada qatılaşanda üzərinə 100 qram, yəni 1 armudu stəkan süd, 100 qram duru yağ, 3 armudu stəkanı un əlavə edirəm. İstifadə etdiyim stəkanın ölçüsü 100 mg olduğu üçün əlinizdə yoxdursa adi 200 mg'lıq su stəkanı ilə də əvəz edə bilərsiniz. Son olaraq unun üzərinə bir paket qabartma tozu əlavə etdim. Həmişə olduğu kimi qabartma tozunu əvvəlcə un ilə qarışdırıb, daha sonra tam kütlə halına gələnə qədər altdan yuxarıya doğru qarışdırmaqla unu həll edirəm. Belə bir qatılıqda xəmir əldə olunmalıdır. Əvvəlcədən yağlı kağız sərdiyim 22-24 cm-lik tort tavasına hazırladığım kütləni əlavə edirəm. Bir neçə dəfə yerə vurub havasını çıxardım və əvvəlcədən qızdırdığım 170 dərəcəli sobada alt üst rejimdə 25-30 dəqiqə ərzində bişirirəm. Bişmə vaxtı sobanıza görə dəyişə bilər, çöp ilə də yoxladım, içi tamamilə bişib. Soyması üçün kənara qoyub kremini hazırlayacağım. Bunun üçün 6 qalon olan kiçik qazana 1 yumurta, 1 armudu stəkan şəkər tozu, 3 dolu yemək qaşığı un əlavə edib çırpıcı ilə qarışdırıram. Üzərinə 1 stəkan soyuq süd əlavə edib çırpıcı ilə un tamamilə həll olana qədər qarışdırdım. Daha sonra qalan 1 stəkan yarım südü də əlavə edirəm. Ümumilikdə yarım litr, yəni 2 stəkan yarım süddən istifadə etdim. Çox az qarışdırıb ocağa yerləşdirdim və vam odda dayanmadan qarışdırmaqla kremi hazırlayıram. Krem qaynamağa başlayanda qarışdıraraq təxminən 2 dəqiqə qaynadıb ocaqdan götürdüm. Heç soyutmadan üzərinə 1 dolu yemək qaşığı, yəni təxminən 25 qram çərə yağı, və bir paket vanil əlavə edib, yağ əriyib tam kütlə halına alana qədər təkrar qarışdırıram. Krem soyuyandan sonra qatılaşacaq, istəyikən belə formada olmalıdır. Üzərini streçlə və ya pingivin klokla örtüb soymağı üçün kənara qoyuram. Daha tez soymağını istərsəniz, fərqli bir qaba boşalda bilərsiniz. Keksim tamamilə soyuyub, qabından çıxarıb yağlı kağızını açdım və ortadan təm bərabər olmaqla iki hissəyə bölürəm. Üst hissəsini ehtiyatla götürüb hələliyi kənara qoyuram. Mütləq ehtiyatlı olmaq lazımdır ki, qırıla bilər. Kremim də tamamilə soyudu. Əvvəlcə yaxşı qarışdırdım. Kremin hamısını keksin üzərinə töküb, kənarlarına axmaması üçün 1 cm saxlamaqla yayıram. Və digər qatını üzərinə qoyub, əlimlə yavaş-yavaş üstündən bastırmaqla kremi kekslə bərabər formaya gətirməyə çalışıram. Hazır olandan sonra üzərini örtüb soyuducuda təxminən 2 saata qədər gözlətdim. 2 saat keçdi, alman tortum artıq hazırdır, sadəcə üstünə şəkər pudrası səpəcəm. Şəkər pudrasını səpdikdən sonra dərhal servis edə bilərsiniz. Qeyd edim ki, kremi qatı olduğuna görə soyuducuda saxladıqdan sonra qətiyyən axmır, dağılmır. Çox asanlıqla dilimləyərək servis etmək olur. Möhtəşəm dadlı alınır, ağızda əriyən, pambıq kimi yumuşaq və çox-çox ləzzətlidir. Əminəm ki, siz də hazırlasanız çox bəyənəcəksiniz, mənim sevimli reseplərimdən biridir. Bu qədər dəyərli izləyicilər, videonu bəyənməyə, kanala abunə olmağı unutmayın. Fikirləriniz, suallarınız mənim üçün çox önəmlidir, rəy bölməsində qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər, sağ olun, Allaha əmanət olun.